İsmayıllıda yanğın hadisəsi baş verib. Hadisə rayonun Salbuzov küçəsində qeydə alınıb. Rayon sakini İsmayılov Bəxtiyar İsmayıloğluna məxsus evin dam örtüyü ildırım vurması nəticəsində yanıb. Ümumi sahəsi 70 kvadrat metr olan evin dam örtüyünün 50 kvadrat metr hissəsi yanıb. Əraziyə İsmayılov rayon yanğından mühafizə hissəsinin əməkdaşları cəlb olunub. Digər tikililər yanğından mühafizə olunub. İsmayıllıda 1986-cı il təvəllüdlü Ağayev Ağabala Əlibaloğlu rayonun Çayqovuşan kəndi ərazisində şəlalədən yıxılaraq ölüb. Sosial şəbəkələrdə Ağabala Ağayevin fotoları yayılıb və İvanovka kənd orta məktəbində idman müəllimi işlədiyi bildirilib. Faciəvi şəkildə ölən müəllimin fotolarını təqdim edirik.